Halk artisti, akademik, milli dram teatrının aktörü Rafail Dadaşov'un səhhəti ağırlaşıb. Big Az xəbər verir ki, bu barədə Lent Az'a açıqlamasında 73 yaşlı xalq artistinin qızı müğənni Səidə Dadaşova məlumat verib. Onun sözlərinə görə, atasının vəziyyəti yaxşı deyil. Atamın vəziyyəti heç də yaxşı deyil. Hazırda mərkəzi Neftçilər Xəstəxanasının reanimasiya şöbəsindədir. Dəqiq hansı xəstəlikdən əziyyət çəkdiyini bilmirik. Gah dedilər, problem ürəyində, gah da ağ ciyərindədir. Həkim nəzarətindədir. Amma səhhəti ağırdır.